Ukraynada müharibənin ikinci fazası başlayıb. Ukrayna Prezidentinin administrasiyasının rəhbəri Andrey Yermak belə deyib. O, Ukraynanın təhlükəsizlik rəsmilərinin Rusiyanın Ukraynanın şərqində yeni hücuma keçməsi ilə bağlı xəbərdarlıqlarını təsdiqləyib. Andrey Yermak vətəndaşları ordunun gücünə inanmağa çağırıb. Həmçinin Ukrayna Prezidenti Vladimir Zelenski bildirib ki, Ukraynanın şərqindəki Donbas regionu uğrunda döyüş artıq başlanıb. Stat, biz indi təsdiqləyə bilərik ki, Rusiya qoşunları uzun müddətdə hazırlaşdıqları Donbas uğrunda döyüşə başlayıb. Rusiya ordusunun böyük bir hissəsi indi bu hücum üçün ayrılıb. Statın sonu.